Qaradəniz regionunda kiçik və orta sahibkarlıq inkişaf etdiriləcək. Bununla bağlı Bakıda Beynəlxalq Biznes Forum baş tutdu. Azərbaycan Sahibkarlar Konfederasiyası tərəfindən təşkil olunan forumda Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının üzv ölkələrinin sahibkarları, biznesə dəstək təşkilatları iştirak etdi. Əminəm ki, bu platforma, bu sahibkarlar evləri və bu kiçik orta biznes dostu mərkəzləri ölkəmizin yeni innovativ brendi kimi təqdim ediləcəkdir. Fürsətdən istifadə edərək qeyd etmək istərdim ki, biz əldə edilmiş müsbət təcrübələrinin eləcə də Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatına üzv ölkələrlə tətbiq olunan yeniliklərin mübadiləsində çox maraqlıyıq. Ümumiyyətlə, agentlik bütün fəaliyyət istiqamətləri üzrə sahibkarlar, investorlar, dövlət qurumları və beynəlxalq təşkilatlarla sıx əməkdaşlıq şəraitində fəaliyyət göstərəcəkdir. Hesab edirik ki, Qara Dəniz ölkələrinin biznes dairələri arasında yeni əlaqələrin qurulması və mövcud əlaqələrin genişləndirilməsi üçün potensial çox genişdir. Forumda həmçinin Azərbaycanda olan real investisiya imkanları, hal-hazırda icra edilən investisiya layihələri müzakirə edildi. Biz Azərbaycanda kiçik orta sahibkarlığın inkişafı çox önəm verilir. Bu sahədə yeni bir qurum yaradılıbdır. Azərbaycanda kiçik orta sahibkarlığın inkişafına bağlı cənab prezidentin xüsusi tapşırıqları var, xüsusi yol xəritəsi olubdur və biz də bunu həm Azərbaycanda, həm regionda inkişafına fikir veririk. Bilirsiniz ki, burada Türkiyədən böyük nümayəndə iştirak edibdir. Moldaviyadan, Rumıniyadan biz burada əməkdaşlıq müqaviləsi imzaladıq. Kiçik orta sahibkarlıq agentliyinin əməkdaşlıq müqaviləsi imzaladıq. Bunlar hamısı Azərbaycanda kiçik orta sahibkarlığa verilən önəm və bu sahədə görüləcək işlər barədə nəzərdə tutulur. Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı 1992-ci ildə 11 ölkənin dövlət və hökumət başçılarının iştirakı ilə yaradılıb. Hazırda Albaniya, Azərbaycan, Balqaristan, Gürcüstan, Ermənistan, Yunanistan, Moldova, Rumıniya, Rusiya, Türkiyə və Ukrayna sözü gedən beynəlxalq təşkilatın üzvləridir.